Çox arzuluyurdunuz bu kitabı və deyirdiniz ki, Füzuli müəllimin kitabı, zəhmət olmasa o bir kitabı da verin Sadıq doktor. Bax belə, deməli birinci kitab olmuşdu sağlam yaşamaq üçün. Sağlam yaşamaq üçün bu kitabı artıq satışda yoxdur, ona görə ki, hamı istədi və aldı. Çox az bir nüsxədiydi, az dördü, amma kifayət qədər vardı, amma çatmadı. Və Füzuli müəllim də neynədi? Götürdü bu kitabı da və həmçinin də yeni yazdıqlarında İndi Təbibim Yanımda adlı kitaba saldı və nəticə itibarilə artıq yeni bir kitab var. Odur ki, siz axtarmayın. Hələlik ki, fitoklublarda güman edirəm var Füzuli müəllimdə. Fitoklublarda var və bizdə də olacaq inşallah. Müraciət eləyərsiniz. Biz bu kitablardan sizə verərik. Siz də bundan faydalanıb, necə deyərlər, əsil canınızın qaydında qalmış olarsınız. Füzuli müəllim, sizi təbrik edirəm. Xoş gəlmişsiniz. Və çox gözəldir ki, belə bir kitab ərsəyə gəldi və nəhayət ki, doğrudan da tamaşaçılarımız gözləyirdilər və elə bir az bundan qabaq da mənə zəng eləmişdilər. Kitabı istəyirdilər. Mən də dedim ki, kitab mümkündür. Axırda Sadıq doktorun nömrəsini istədilər. Dedim, Sadıq doktorda da o kitabdan yoxdur. Amma nömrəsini göndərdi, bizim prodüsterimiz göndərdi həmin adama. Ona da deyirəm ki, bax, artıq həmin kitab var və bu kitab fitoklubdadır. Düzdür, siz dediniz ki, mən rayonda yaşayıram, gələ bilmirəm. İndi hər halda bir imkan tapın, kimsə gələndə bu kitabdan əldə eləsinlər. Buyurun, Füzuli müəllim, sözü sizə verək əvvəl. Necə oldu ki, nələr var burada? İndi mən hələ oxumamışam, çünki birinci nüsxədir. Buyurun. Çox sağ olun. Deməli, bizim birinci kitab sağlam yaşamaq üçün təxminən 5000 tiraj çap olundu. Mən sözümcə o qədər gözləmirdim, bu tez bir qısa vaxtda qutardı. Bu, inşallah ki, 10000 tirajdır bunun çapı. Yəqin ki, mənə gəlir bəs olar, inşallah. Deməli, bu kitabda daha çox xalq tələbətinin, əsasən bizdə xalq tələbəti deyəndə, yəni Azərbaycan xalqının, yəni Azərbaycanın qədim köklərinin istifadə etdiyi reseplər daha çox öz əksini tapır. Sonra dinimizdə müalicələr haqqında, yəni sünnədə olan bitkilər, hansılar ki, Peyğəmbər s.ə.v tərəfindən, sahabələr tərəfindən keçir və bunların hamısı haqqında, müalicələr haqqında geniş məlumatlar var. Sonra hicama, yəni həcəmət müalicəsi haqqında geniş məlumatlar var. Zəli müalicəsi haqqında geniş məlumatlar var. Sonra fermentləşmə prosesi haqqında, yəni məsələn, alma sirkəsinin, sonra çörək, təbii drojların hazırlanması. Bəli, mayaların hazırlanması, pendir mayasının hazırlanması və yaxud da pendir mayasının xalq tələbətinə tətbiqi. Bunlar haqqında bağırsaq mikroflorasını sağlamlaşdırma haqqında müalicələr var. Daha sonrası isə əsas məsələ odur ki, demək olar kitabın tam olaraq yarısı mənim öz praktikamda istifadə elədiyim reseplər və hansı ki, mən o reseplərdən tamamilə fayda görmüşəm və həmin reseplərin də deyərdim ki, heç bir nöqtəsinə, bir gününə belə dəymədən bu kitabda yazmışam. Ümumiyyətlə, bəzi həkimlərdə belə bir şeylər var ki, resept də deyəndə birini deyir, birini demir, saxlayır özünə ki, kimsə bundan istifadə eləməsin. Amma məndə elə bir şey yoxdur. Yəni, necə yazıramsa kitab xəstələrimə hamısını açıq aydınlığı ilə, kitabda da elə açıq aydınlığı ilə yazmışam. Yəni, onu mənim hətta xəstələrim də gəlir, görür ki, kitabda necə yazmışamsa, reseptimi də elə yazmışam. Yəni, mənim əsas marağım odur ki, insanlar həqiqətən dərman bitkilərindən faydalansınlar. Xalq tələbətindən faydalansınlar, faydalı qida nədir onu bilsinlər. Məsələn, insanlarımızın çoxusu faydalı qida nədir onu deyərdim ki, anlayışı o qədər də yoxdur. Məsələn, bütün günü salatlar yeməyi faydalı qida sayır, amma baxmayaraq ki, qışın günündə salat yeməyin, pomidor xiyar yeməyin nə dərəcədə ziyanlı olduğunu anlamır. Və yaxud da xarici ölkələrdən örnək götürür ki, məsələn, mən pervifutaro yeyirəm. Məsələ üçün, birinci olaraq sulu yemək yeyir. Bunu mən də təqdir edirəm. Birinci olaraq sulu yemək yemək yaxşıdır. Amma müxtəlif-müxtəlif yeməklər yeyir. Və bu müxtəlif-müxtəlif yeməklərin yeyilməsi, o da insan həzmini pozur, metabolizmanı körlüyür. Bundan başqa, Avropa ölkələrindən bizə çox pis vərdişlərdən biri də o gəlib ki, 4-5 qazanda bişirilmiş yeməklər bir qaba qoyulur. Və bu da monotonluğu pozur, insanın qidalanmasını pozur və bu da insanda metabolizma pozunluqlarına və gələcəkdə köpə və ağır xəstəliklərə səbəb ola bilir.
Yəni, insan necə qidalanmalıdır, bunun haqqında da geniş məlumatlar var, şiş xəstəlikləri haqqında məlumatlar var, daxili xəstəliklərin, deyərdim ki, çox hissəsi haqqında məlumatlar var. Yəni, birinci tirajdan fərqli olaraq tiraj səhifəsi də çoxdur, 400 səhifədir, rəngli formadadır, qiyməti də baha deyil, inşallah ki, istifadə edirlər. Xeyirli olsun. Sağ olun. Buyurun, doktor. Mən səhər kitabı aldım və birinci imzanı da mən almışam doktordan. Təşəkkür edirəm. Mən bu kitaba görə bir oxucu kimi, bir Azərbaycan vətəndaşı kimi doğrudan da doktora təşəkkür edirəm. Bu, həqiqətən də biz hamımız bilirik ki, bu gərgin əməyin nəticəsidir. Mən kitabı biraz vərəqlədim bugün və gördüm ki, məsələn, kitabda elə maraqlı məlumatlar var ki, evdə zeytun yağının hazırlanması. Bax, burada, bu kitabda bunun haqqında məlumat var. Evdə alma sirkəsinin, ümumiyyətlə müxtəlif alma üzüm sirkələrinin hazırlanması, reseplər burada verilir, çörək mayasının hazırlanması və burada, bu kitabda bir qiymətli məlumat da var. Son zamanlar bəzi həkimlər də, bəzi saytlar yazırlar ki, doşab ziyanlıdır, doşab istifadə eləməyin. Ancaq doktor, məsələn, doşabın faydaları haqqında, bax, bu kitabda geniş məlumat verib. Ümumiyyətlə, müxtəlif meyvələr haqqında, əncirin faydaları, üzümün faydaları, yəni demək olar ki, bütün meyvələr haqqında burada onların faydalı xüsusiyyətləri, müalicəvi xüsusiyyətləri haqqında məlumat verilib kitabda və adından da göründüyü kimi həqiqətən də bu kitab bir ensiklopediyadır. Doğrudan da bu kitab kimin evində varsa elə bir ki, doğrudan da təbib onun yanındadır. Çox faydalı kitabdır. Ona görə də bir daha doktora təşəkkür edirəm. Həm öz adımdan, həm də çox saylı oxucular adından. Çox sağ olun, doktor və təbibim yanımda kitabını axtarın, arayın. Çünki sizə lazım olacaq həqiqətən də çox suallarınızın cavabı buradadır. Xüsusən də ən çox bizim tamaşaçıların maraqlandığı şey nədir? Kistalar, miomalar, xərçəng xəstəliyi. Hamı özünü qorxutmaqla məşğuldur, amma qorxutmayın. Bütün şeylər burada cavabı var, cavabdan faydalanın.